Davud hər gün qəzet çapından ka azeyn qazanır. Bu qiymətin, yəni qazandığı məbləğin ka böl 3 azeyni kağız almağa xərclənir. Bu kağızın qiymətidir. Davud qalan miqdarı xərcləmir. 1000 azeyn toplamaq üçün neçə gün sərf edilməli olduğunu ka ilə ifadə edin. Davud 1000 azeyn qazanmalıdır. O, hər gün ərzində neçə azeyn qazanır? Davud ka azeyn qazanır və hər gün kabül 3 azeyn xərcləyir. O, hər gün ka çıx kabül 3 qazanır. Bunu 3K çıx kabül 3 kimi yaza bilərik. Ka bərabərdir 3K böl 3. Bu, 2K böl 3-ə bərabərdir. Bu, Davudun bir gün ərzində qazandığı məbləğdir. Davud D gün ərzində nə qədər qazanır? D günlərin sayını bildirir. 2K böl 3 vur D. Bu, onun D gün ərzində qazandığı qiymətdir. Davud 1000 azeyn qazanmaq üçün neçə gün sərf etməlidir? Ümid edirəm ki, bu mərhələləri anladınız. Tərəflərin hər birini bunun tərsinə vuraq. 3 böl 2K vur bu. Vur 3 böl 2K. Bunlar ixtisar edilir. Bu və bu da ixtisar edilir. Sol tərəfdə sadəcə D qalır. Sağ tərəfi də bir qədər sadələşdirək. Burada 500 alınır. 500 vur 3 böl K. Bunun nəyə bərabər olduğunu yazaq. 1500 böl K. Doğru cavabı tapdıq. Davam edək. Növbəti misal. Bir ədəd oxu çəkək. Mümkün qədər səliqəli çəkəcəm. Bir ədəd oxu verilmişdir. Davam edək. Fərqli bir rəngdən istifadə edərək A nöqtəsini qeyd edək. Daha yaxşı bir rəng seçək. A nöqtəsi mənfi 2-nin yaxınlığında yerləşir. Mənfi 2-ni burada qeyd edək. Burada mənfi 1 yazırıq. Bir neçə nöqtə verilmişdir? B, B, C, 0, 1, daha bir neçə nöqtə qeyd edək. D, G, 2 və E. Devam edək. Misalın şərtini oxuyaq. Verilən hərflərdən hansı P nöqtəsinin koordinatları və G nöqtəsinin koordinatlarının hasilini göstərə bilər? Maraqlıdır. Cavabı təxmini tapmalıyıq. P vur G hasilini tapmalıyıq. P nöqtəsinə nəzər salaq. Sıfırdan solda mənfi 1-dən sağda yerləşir. Həmən nöqtənin təxmini mənfi 0.5 olduğuna deyə bilərik. Mənfi 2-də 1. G nöqtəsinə nəzər salaq. G nöqtəsi 1-ə nəzərən 2-yə daha yaxındır. Onun təxmini 1.4-3 olduğunu deyə bilərik. Bu sadəcə bir təxmindir. Cavabı təxmini qeyd edəcəyik. 1.4-3. Bunu düzgün olmayan kəsir kimi də yaza bilərik. 4.7. Təxmini qiyməti tapdıq. Burada qeyri-adi heç nə yoxdur. P bərabərdir mənfi 2.1. Və 4.7 hasilini tapmalıyıq. Onların hasili nəyə bərabərdir? Mənfi 2.1 vur 4.7 bərabərdir mənfi 8.7. Mənfi 8.7 təxmini mənfi 8.8-ə bərabərdir. Mənfi 8.8 burada olmalıdır. Mənfi 8.8 mənfi 1-ə bərabərdir. Bu ədəd bir qədər böyükdür. Mənfi 8.7 təxmini burada olacaq. Maraqlıdır. Gördüyünüz kimi burada B nöqtəsi qeyd edilib. Doğru cavabı tapdıq. Davam edək. 5Y üstəgəl 2X bərabərdir 23. X bərabərdir Y üstəgəl 1. Y nəyə bərabərdir? Y-in qiymətini tapmalıyıq. Burada əvəz etmə üsulundan istifadə edə bilərik. X bərabərdir Y üstəgəl 1. Əvəz etmə üsulundan istifadə edirik. X-i əvəz edək. 5Y üstəgəl 2 vur X. Burada X əvəzinə Y üstəgəl 1 yazırıq. 2 vur Y üstəgəl 1 bərabərdir 23. Hesablayaq. 5Y üstəgəl 2Y üstəgəl 2 bərabərdir 23. 5Y üstəgəl 2Y bərabərdir 7Y üstəgəl 2 bərabərdir 23. Hər iki tərəfdən 2 çıxaq. 7Y bərabərdir 21. Y bərabərdir 3. Davam edək. Ayın ilk həftəsi 300 cihaz istehsal edildi. Fərqli bir rəngdən istifadə edək. Birinci həftə cihazların sayı. Birinci həftə 500 cihaz istehsal edildi.
əlavə dəzgahlardan istifadə edildiyi üçün ikinci həftə istehsal miqdarı 50% artdı. İkinci həftə neçə ədəd cihaz istehsal edildi? Burada cədvəl çəkməyə ehtiyac yoxdur. 50% artım baş verdi. Üstəgəl 50%. Maraqlıdır. Artım 50%-dir. İkinci həftə 500-ün 50%-i yox, 50% daha çox istehsal edilib. 500 üstəgəl 500-ün 50%-i. 500-ün 50% nəyə bərabərdir? 250-yə. 250 üstəgəl 500 bərabərdir 750.